Salam dostlar, necəsiniz? Yeni videomuza xoş gəlmisiniz. Bugün dostlar, RP ilə ödül yolu açacağım videodur. Əslində mən UC-ni, yəni 510 UC-ni sezon qələndən vurmuşam, sezon 1-ci həftəsindən vurmuşam. İndi 4-cü həftədir. Prosta UC RP-ni açmırdım ki, RP-ni 100 eləyim. Ondan sonra açım da dostlar. Çünki həm də ödül yolunu açacağım, axı ikisi bir yerdə olsun videoda. Bir də dostlar, klan deyirdim sizə, bilməm demişəm, deməmişəm, amma S4 klanı açmaq istəyirəm təzə. Açmaq istəyirəm deyəndə açdım da. Yəni istəyirdim, sonunda S4 klanını açdım. 2 gündür, 3 gündür belə açıqdı klan. Yəni 2-3 gündür. Belə elə birinci səviyyəsini 2-3 gündə açıqdı. Birinci səviyyəsinin yarısını şey eləmişik. S4 klanı dostlar, açdım. Klana gəlmək istəyənlər yorumlara yaza bilər, gəlmək istəyirəm yazın. Mən direkt sizə cavab verəcəm, ID atacam, eləyəcəm. Dostlar, belə yəni 2 gündə açıldı, yəni belə bomba kimi. Elə təzə elə klana alımlar başlamayıb. Bir iki də tanışlar var, onları salmışam. Onun üçün də elə alımlar çox, belə adam yoxdur da, hələ ki 4-5 nəfərdir. Klan səviyyəsi də belə hələlik bir səviyyədir, çünki təzə açılıb. Dostlar, mən klan almağı fikirləşdim belə. Yəni deyirdim belə 8 səviyyə, 10 səviyyə belə klan al. Ondan sonra dedim ki, yəni yaxşısı özüm açım, birinci səviyyədən başlayım. Onsuz dostlar, maksimum bir ay ya da 5-6 səviyyə olacaq klan. Yəni biraz oyunçular yığaq. 5-6 yox, bəlkə ondan da çox oldu. Nəysə dostlar, belə sözü uzatmıram. Direkt RP-ni açmağa girirəm. İndirimim də var bir də. Direkt açıram indi. Hə dostlar, direkt uzatmıram. RP, bu sezonun RP-si açdıq. Al eşek. Hamısını almıram. Direkt al deyim. Eşek, eşek, şeylərə baxın. Bax, uçaq desəni zordur. Kask, pompalı, ondan sonra emoji. Bax bu set, bax ən sevdiyim, bax dostlar, bu set çox xoşuma gəldi. Karı da verdi. Hər şey aldı. Neysə, indi 50-dən 100-ə can açıram. Hə, 10 Keçək 50-dən 100-ə. Dəqiqə, bu həmən hara girirəm buradan. İndi 50-dən 100-ə can. Getdik. 50-dən 100-ə can da açdıq. İndi hepsini ala basıram. Buradan mutant verdi. Çanta. Çanta yaxşıdır, pistol. O bir də şey Mirado verir. Mirado da çox qəşəngdir, belə xoşuma gəldi. Emoji. Scar. Scar da verir. Şey, yüz-yüzə də qəşəng şey. Dostlar, belə-belə şeylər. Bir də dostlar, kutular yığmışam mən, klasik kutu, sonra premium kutu, onları açacağıq. Belə RP-ni də açdıq. İndi ödül yolu vaxtıdır. Hayda, tezdən bura girdim. Neyse, burada bir şey ya, bunları al, bunları alacağım sonra vay. 43 koleksiyonda oldu. Hayırlı uğurlu olsun. Hazine. O buradan da 600 şey. Her yerden bir şey verir. Ondan sonra seviye qayıtdı. O buradan da belə bir şey verdi. Mən nə olduğunu tam bilmirəm. Haftalık satın alma. Neyse dostlar, belə bomba kimi RP-ni açdıq, indi ödül yoluna keçə bilərik. Bir də harika yayda fırsatlar olsaydı oyunda çox yaxşı olardı belə. Oradan da ekstra materyal şey ver, kutusuz adı verir. Neyse, uzatmıram, direkt ödül yolunu da açtım. Hepsini ala bastım. Bir dəqiqə. Hə, dostlar, başım qaldı bu arada. Görevləri dostlar, mən yığmışam, hamısını almamışam o görevləri. Baxın, yəni rad 200-ə yaxın uğurlu para verəcək. Hepsini ala bastım. 175 dənə uğurlu para verdi dostlar. 25 də elədim. Birinci dostlar, burada çox set var. Bax, çox yaxşı belə həm setlər var, amma mən şey alacağam. Sasuke ilə Naruto alacağam bu ikisini. Birinci Sasuke. İndi Naruto alaq birinci. İndi də Sasuke'ni. Yəni setlər çoxdur, yəni şey eləmiyor. Onu 49 koleksiyonda verdi buradan. Şey emoji. Səs yezadı verdi. Naruto setin kaskı. Belə. Burada da bir də şeylər verdi ya, o Naruto'nun şeyini açmağa. Bunlar şey eləyəcək. Bir də buradan popülerlik zad verdi. Belə dostlar, ikisini də açdıq. 175 dənə də uğurlu para verdi. Bir də mən Naruto'nun setini geyinmək istəyirəm zamana görə. Bax bu set çox qəşəngdir, RP-nin seti. Bax bu çox zordur, çox xoşuma gəldi. Nəysə, keçək. Belə bir şey var, nəysə, mənə baxarıq. Sasuke CTB-də Naruto-nunki də. 渦巻きになると Baxın dostlar. ただいま参上 Həmzə animeyə dönüşdü, baxın. Animeyə dönüşdü. Neysə, eləlik qalsın. İndi nəyə keçirik? İndi qutu açılımına keçirik dostlar. İndi hə bunları açın, bunları açın bir dəqiqə. Buradan mən də biri mövcuddur, ikisi qalıb, ikisindən də indi yox, bu ikisini alacağam. Neysə dostlar, belə, bunları da belə aldıq bomba kimi. İndi nə qaraq bir dəqiqə. Dostlar, bir də indi fikir verdim. Səsi azaltmağı unutmuşam. Hızlı azaldım. Dostlar, səsləri azaltmağı unutmuşam. Bir də bilmirəm səs sizə nətər gəldi. Yəni indidən üzr istəyirəm. Yəni çox gəldi sizə səs, nə edək? Əsl da RP ilə öldürülən şeylər. İndi qutu açılımına keçirik. Direkt dostlar, birinci nihai bir də dostlar, əgər bu videoya istədiyim biraz ofsi videolardan artıq bəyəni gəlsin. Bəyəni sayı belirtmirəm, özünüz yəni nə qədər oldu. Bu video çox bəyəni gəlsə əgər dostlar, biraz çox deyil. İndi mən sayı belirtmirəm də. Nəysə. Dostlar, belə çox bəyəni gəlsə bu şeyə Xsuite basacağam. Uca basacağam biraz, biraz daha uca vurub. Bu Xsuite'in endirimləri var məndə. Xsuite'in bir dəqiqə. İndirimlər. Bax 50 uca 13 dənə indirim var dostlar. 12 130 uca. Ondan sonra bilirəm bunları atacağam. Hə. Nəysə 13 də belə indirim var. Ondan ekstra da belə 40-lıq endirimlər də var. Belə yəni endirimlər çoxdur da. Yəni full X-Suite basmamı istəyirsinizsə dostlar, bu video yəni max bəyəni gəlsin. Yəni əvvəlki videolarımdan daha çox bəyəni gəlsin də. Ən çox bəyəni elə bir bu video gəlsin. Gəlsə əgər ən çox bəyəni, onda bu şey kutuların hamısını açacağam. 13 deyə burada da 13 deyə burada dostlar. Yəni belə də bomba kimi. İndi girək. Bir də X-Suite basmaq istəyirəm. Bir də elə belə. Bastım. Allah. Al. Yox, açılır, qutu açılır. Vermədi. Maalesef heç də vermədi. Bir də elə belə bastım buna. Dostlar, indi yaxşı yadıma düşdü. Bir dəqiqə, bir dəqiqə. Burada dostlar bir şey var. Bunu açacağam. Burada kutular var, indirim şeyləri. Bax, yəni 2 deyə yəni indiki şey üçün, indiki nihai üçün, 2 deyə də ki gələcəkdəki nihai üçün açacağam. 4 dənə direkt indiki nihai üçün aça bilərəm, amma nə edirəm? Yəni gələcəkdəkinə də şey eləyək də, yatırım eləyək indidən. Neysə belə. Bomba kimi. Gəldik, endirimləri açdım elə. 2 deyə indi şey basacağam bu nihaiyə. Dostlar, indi full nihaiyə nə bilim amblemə zada basacağam. X-Suite dedim də ayrı videoda əgər istəsəniz elə açacağam. Direkt bax bir dənə uzatmadan basmaq istəyirəm. Bir də onu nəyə belə eləyək? 3 dənə. 1 2 3 bastıq. Oo, bomba bombasını verdi dostlar, bombası. Bu bir də destansı bombadır. 8 koleksiyon artırdı, yəni çox zor oldu. Yəni taktikli açmaq lazımdır, taktikli. Şey, onu Deyə çıx gir eləyək, təzədən girək. Ha, direkt uzatmadan. 0 UC-yə bastıq. Yox, parçasıdır deyəsən. Hayda. Nə oldu? Neynək? İndi dostlar, bir də 10 UC təkli basaq. Bombası, yəni o şok olduq biz. Bombaya da baxacağam. Baxın 1 2 3 1 2 3. Yenə eyni taktiki elədim. Bir bu taktik oldu. Yenə parçasıdır böyük ihtimal. Yəni ayda 60 UC oldu. Neynək dostlar, endirimimiz var. Yəni belə şeylər düşündük biz. Buradan indi endirim alacağıq. Dəqiqə nihai. Bir də X-Suite-in endirimləri də var dostlar burada. Bax X-Suite-in ki burada 3 deyə də buradan ala bilirik. Yəni onu da alacağıq inşallah gələcəkdəki videoda. Direkt uzatmadan 3 dənə alaq. 3 dənə 10 UC buna basacağam, 30 UC. Qalan nə qədər qalır? 20 UC qalır. O da amblemə basacağam böyük ihtimal. Dəqiqə. Biləm. Lisans. Dostlar, bir də direkt 5 UC-yə basıram. Ay, bu belə eləməyim. Direkt atır başqa yerə. Neyse direkt 1, 2, 3, 4, 9 admadan bastım. Maalesef vermədi. Neynəyim? Mız saldım hələ ki. Bir də dostlar, bonus pas gəlib. Bonus pası tam bilmirəm amma bəlkə açdım. Tam bilmirəm amma. Prosta bonus pası yəni açaram. Ya prosta Həm seti çox belə əla deyil. Çox xoşuma gəlmədi seti. Biraz qəribədir. Belə, yəni seti məncə o qədər də əla deyil. Yəni, maşını da məncə o qədər yaxşı deyil. Çünki maşın üst satacaq maşın gətiriblər. Əslində yəni pis deyil, belə çox belə pis deyil, amma şey düz satıq maşın deyə sıxıntıdır. Düz satıq maşın çox işlətmirəm mən. Neynək? Bəlkə açdım, o bilmirəm və keçdik nihaiyə. 10-cu bax 3 dəfə aça bilirəm. Qalanlarını da başqa şeylərə basacağam. Dostlar. Direkt. Dostlar, balaca parça verir. Bu səfər geçli basıram. Baxın 1. Yenə eyni taktik. Prosta gecikmə var. Basıram 2-3 dəfə şey olur. Uzatmadan bu səfər X-dən çıxdıq və bastıq. Vermədi yenə. Son bir şans. Maalesef dostlar, bu videoda da çox bir şey çıxardanmadı deyəcəydim. Bomba yadıma düşdü. Yəni, çox zor oldu o bombanın çıxması. Bir də onun üçün son bir dənə təklimına basmaq istəyirəm. Yəni %100 deyirəm ki, çıxmayacaq. Amma yenə də şansımızı denəyək də. Baxın 1, 2, bax yenə eyni taktik. 1, 2, 3, bu səfər 4-cüdə bastıq. Hayır, yenə vermədi. Yenə dostlar, həmişəki kimi qutu açılımı boş keçdi. Bir də bomba dışında yəni boş keçdi. Yəni o nihai qutu açılımında inşallah yaxşı bir şey verər. Mesela dediyim kimi bir 300-400 belə buca vuracağam. Təxminən belə 300-400 zat. Bir dəqiqə mən yeyib çata bilsəm. Mən bir də şey qoyum. Şey yadıma düşdü. Bomba hardadır? Tapdıq bombada. Aslında nihaiyin bombası, yəni bunun yüksəltmədən deyəsən effekti var idi, səhv eləmirəmsə. Bir dəqiqə dostlar, altındakını oxuyum, sizə tam bilgi verəcəm. Dostlar, elə bir ki şey yadıma düşdü, bir dəqiqə şey yadıma düşdü, burada pis oldum. Siyah mumya var idi oyunda. Amma basmadım, amma bir səbəbi də var da basmamağının. Çünki 30 UC. Bir yadımdan çıxdı ki, də ki, yəni 30 UC-dir dostlar, yəni. Siyah mumya yəni çox qəşəngdir. Prosta dostlar, dediyim kimi 30 UC-dir, 30 UC-dəki 10 UC, yəni X3 atmaq yerinə yəni 30 UC amma basılar mı? Basılar ya əslində, amma neysə dostlar, X3 üçün onsuz mən UC basacağam. Oradan onsuz ekstra qalacaq endirimlər qutarandan sonra. Bu mumya bir 2-3 dəfə zad basacağam da belə. Tam bilməm, amma biraz basacağam da təkli-təkli. Dostlar, bunun indirimi olmur, 30 UC-dir, ona görə belə sıxıntılıdır. Bir də indi klassik sandıqlara keçəcəyik. Dostlar, dediyim kimi klassik sandığa keçsəm birinci burada nəsə parıldayır, ona girim. Burada ücretsiz bir şey verir. Hə, 2 diamonddan verir. Yəni UC ilə olan şeydir. Prosta rape atmışam deyə ücretsiz dedi, səhv eləmirəmsə. Neysə dostlar, buradakı görevlər məncə asan görevlərdir. Bir diamondı eləyim. Bunu aldım. Qalanları məncə asan görevlərdir. Onları eləyərik. Bir də bir şey eləyəcəm mən. 675-ə dostlar şey var. Bura bir də basmaq istəyirəm, bir də onlu basmaq istəyirəm. 590 deposit var da. Bir də buradan nəsə açırıq 100-liklərdən. Burada 100-liklərdən birini açaram. Bu ilk yardım o çox asandır. Bu avcı kamuflajın biraz idi. Alaq onu. 680 oldu, 690 oldu başdı. Bir də onunla aça bilirik. Dostlar, bu sezonda UMP keçən sezon tamısına biraz basmışdım, çıxmamışdı. Axırı sezon getməyinə az qalmış. Bir də onlu bastım, ondan çıxmışdı dostlar. Burada direkt uzatmadan nə deyib lütfən bir havuzu. Hə, ödülləri dostlar seçmək lazımdır. Bir dəqiqə seçim qayıdıram. Dostlar, qayıtdım. Hər şey seçdim dostlar. Hər şey yerində. Bir də burada AMR var. Bu AMR yüksələ bilir deyir, amma çox qəşəngdir. Burada sonra burada 25-30 deyə paşda açanda onunla basacağım da. Onsuz təkli basmayacağam. 30 deyə basanda bundan verir. 15 deyə də bundan. Neyse direkt uzatmadan 2, 3 ya öyle deyəm başlayın başlayaq. 1, 2, 3-cü də bastım. Oo, AMR'ni verdi, AMR'ni verdi. Səhv eləmirəmsə AMR'ni verdi. Oo, AMR qəşəng. Qəşəng dostlar, AMR'ni verdi. AMR dışında bir şey vermədi, amma AMR tək AMR 8 koleksiyon artırdı. Nə oldu? 2 dəfə şey oldu. Dostlar, AMR çox yaxşı oldu belə. Düz UMF verseydi daha çox sevinərdim. UMF dostlar çox qəşəngdir. Bir də ölüm duyursa, yəni vurma effekti yoxdur, amma Nə, yəni bura gələn silahların onsuz çox eyni olmur. Sonra Əsad Amiri çox qəşəngdir. Amiri xoşuma gəlirdi dostlar. Amirini aldıq. Neyse belə hər şeyi elədik. 5 UC qaldı. Onda böyük ehtimal 7 gün sonra indirim gələcək. 5 UC indirim. Bura basacağam. Neyse dostlar, bu videomuz da belə oldu. Yəni məncə pis video olmadı, amma qutu açılımlarından, yəni bir də bomba dışında bir şey vermədi. Dostlar, çox video uzatmayaq deyəcəydim. Dostlar, belə mən bunlardan 10 dənə almışam bu endirimlərdən. Onlu basmaq olurmu? Ay da onlu basmaq olmur. Nə pis oldu. Dostlar, mən hamısını bir yerdə onlu basmaq istəyirdim, alınmırmış. Sadəcə təkli-təkli 10 dənə basa bilərik buna. Tək buna yox ha, buradakı qutuların hamısına. Neyse, birinci bundan başlayaq dostlar. Burada Groza çox qəşəngdir. Mən bilirsiniz də uğurlu param çoxdur. Yəni direkt buradan girim hələ. Onsuz burada da qoyun 920 uğurlu param var. Yəni 500-ədir Groza, amma Groza yüksələ bilər 4-ə, almıram. Yüksələ bilir olsa net almışdım. Bir də bu set də çox qəşəngdir, amma nə bilim. Hələ heç xərcləmirəm. Yüksələ bilir silah gözləyirəm almaq üçün. Yəni heç sezonda yığılıb qalıb, yaxşı silah gəlmir deyə almıram. Neyse, uzatmadan direkt. Yəni burada indirim çoxdan istədiyimiz kimi basa bilərik. Birincindən heç nə vermədi. İkincini dostum açır və yenə heç nə. Bir də neçədə nə indirim? İndirim çoxdur, indirim çoxdur, 50 eləyəcək. Bir dəyə ya da iki dəyə saxlayacağam belə, yəni boş vaxtlarımda zətdə basacağam, bəlkə bir şey çıxar. 2, 3. Keçiliyə bastım, yenə heç nə vermədi. Yəni hamısını burada qurtarmayaq da, bir dəyə bas, keçək başqasına. O. Bizim şansımıza heç nə vermir. Keçdik ikinci kutuya. Bir də neçə dənə qalıb, o bir də sayım tam. 1, 2, 3, 4, 5, 6. 6 deyədik. Hərəmiz 2 deyədən basaq 4, axırıncına da. Yo, hərəmiz bir dənə basaq bunu, axırıncına da hərəmiz bir dənə basaq. Deyəcəm, ancaq bunda indirim var onsuz. Dostlar, bunun ayrıca indirimi var. Bu baxın, belə şeylər ödül yolundan verib. Bunu da o açarıq. Neyse, onda hərəmiz 2 deyədən buna basırıq. Yoxsa dostumla açıram bir də ki, videonu. Video dostumdan çəkirəm. Kutularda ondan açıram. Allah, bir ikinci də bu səfər bastım. Neyse, yenə heç nə. Dostuma saldım. Dostlar, dostum taktik eləyir. Geçliyi açır, bağlayır, bir şey eləyir, amma alınmır. Yenə. 2. Neyse, bu taktik alınmır. Mən bir də çıx gir eləyim kutuya dostlar. Çünki heç nə vermir. Girdiyim anda bastım. Yenə maalesef heç nə vermədi. Neyse, bu kutudan da çıxdıq. Dostlar, mən mənə bastım bilmədən. Ha, mənə basmışam bilmədən. Neynə fərq eləmir, fərq eləmir. 2 dəqiqə saxlayacağam, dediyim kimi 2 dəqiqə eləyəcəm. Boş vaxtlarımda belə basacağam, bəlkə bəxtə çıxar. Qısaca özümə saxlayacağam. Qalan burada da ki dostlar, bunun öz şeyinə, parçası ilə şey eləyək. Ödül yolu ilə öz parçasını. Ondan bir dənə vermişdi. Səhv eləmirəmsə 5 dənə. 5 dənə verib dostlar bundan. Çıx gir eləyəndə qalır bu burada, yox dəyişir. Onu da direkt çıx gir eləmədən burada basaq. Yenə heç nə. Gözə gözə bunu düzəldiyim. Ancaq desəm bu üstünə düşür. Bastım. Dostlar, yenə heç nə vermədi. Dostlar, 2 dəqiqə dayandıq, indi davam edirik yenə. Yenə 0 UC-yə. Bastım. Direkt keçiliyə basıram bu səfər. Yenə alınmadı. Bu səfər dostum bastı. Yəni basmağın mənası yoxdur, alınmır. 10 dəfə açdıq, bu da altda yazıb 10 dəfə düz açmışıq, heç nə vermir. Yəni mən ayrıca da bir iki dəfə basmışdım. Ona görə 10 dənə oldu, yoxsa normal 10 idi. Yenə getili, yenə heç nə vermədi. Qurtardı deyəsən, ya qurtardı. Dostlar, belə 3 dənə, 2 deyil, yox 3 dənə qalıb bir də. Yenə 3 dənə qalsın. Ya dostlar, heç nə vermədi, yoxladıq da. Yəni buradan maşını verə bilərdi. Çox qəşəng uvazdır bu. Onun üçün də belə bir peti var, bunu verə bilərdi. Neyse. Heç nə vermədi maalesef. Bu videoda belə qurtardı, amma heç nə vermə. Yox, qurtarmayıb dostlar, qurtarmayıb. Bax, həmişə qurtardı deyən bir şey çıxır. Klasik sandıqlardan yığmışam dostlar biraz. Təzə bir set gəlib bura. Burada biraz desanslar çoxdur. Belə-belə şeylər var, bu set var. Yəni pis setlər də var, amma bax, bu saç qəşəngdir. Saç bana çox əladır. Neyse, direkt uzatmadan bunları da parçalayayım. Onlu tam 5 dənə basa bilirik dostlar. Uzatmadan birinci onluyu bastım. Ne aldım? Birinci onludan heç nə vermədi. İkinci onluyu dostum basır. Buyur, taktik sat eləmək istəyirsənsə elə. Təkliyə çıxartdı. Dankonlu. Allah. Yenə maalesef heç nə vermədi ya. Bir şey versə üstə yazılır dostlar. Koleksiyon olaraq. Son 3 dənə birin dostum basır ikisini mən. Bastım. Bir dəfə geçliyə basıram. Kastı bir də oyun. Ba dedim də kastı amma köynəyə verdi. Verə köynəyə verdi. Son 2 dənə qaldı. Bir dostum sıra biri mən. Bax telefon verirəm dostuma da olsa. Mən uzaqlaşıram. Vermədi. Nə oldu? İndi atsan elə, nə qarırdı? Neyse atsan tez olsun. Səsindən bilmək olsa atıldı. Nə verdi? Heç nə vermir. Dostlar davam edirik. Sonuncu onlum bastım. Direkt yenə keçliyə bastım. Heç nə. Bir yerə təkli elə belə basıram, bundan tabii ki heç nə verməyəcək. Direkt keçli. Heç nə vermir dostlar, heç nə. Neyse bir də bundan şey eləyəcəm. Son bu sandığı eləyəcəm, malzəmə sandığı. 3 dənə. Bir də mən basım, yəni buradan yəni belə çıxacaq, yəni o qədər dəyərli bir şey yoxdur məncə. Gəl sən bas bunu da. Allah. Yenə heç nə vermədi tabii ki. Dostlar 2 saatdır dostum şey baş salmağa çalışır. Deyir video saxla, video saxla dostlar. Buz diyarı əlimdədir. Yəni fikir verən oldu. Malzəmə sandığında buz diyarını gətirdim. Yəni bir də baqa baxın dostlar. Mən də video indi 2 saniyə saxladım. Dostum dedi ki, şeydir, buz diyarını bura gətirmisən. Mən də fikir verməm 2 saatdır. Dostlar buz diyarı. Malzəmə sandığına gətirdim. Aynen. Videonun profilini RP-nə ödül yol qoyacağım. Amma hər şeyini qoydum. Böyük ehtimal qoymaram amma nəysə də dostlar baxın yəni videoda yəni buz diyarını bura gətirmişəm malzəmə sandığına. Yəni, belə bağı yəni heç kim eləyə bilməz. Yəni sonuncu onluya da basıram. Koleksiyon üstə yazıldı. Verəndə ona görə mən bilirəm ki, yəni vermir. Son bir təkli də elə belə basaq, sonuncu bitsin. Malzəmə sandığından çox bir şey gözləmirəm. Burada bir də qaranti bir şey verəcək, o da saçı verdi. Yenə boş, yenə boş, yenə boş çıxdıq buradan. Ha, bir də premiumuna son bir dəfə basmaq istəyirəm dostlar. Bir dəfə basacağam buradan amblem parçası versin. Son bir dənə. Bir də burada 59 dənə var dostlar. 120 deyə yığıram amma son bir dəfə onlu basmaq istəyirəm ki, amblem parçası verəcək. Bir dənə onlu. 1 2 3 və bastım. O kaskı verdi, qəşəng kaskı verdi. Dostlar gözümü yummuşdum indi açdım. Garanti video bu. Bir də kask. Kask hansı kask? O bu Yo bu başlıqdır, bu başlıqdır. Bir də kaska keçim. Kask, kask, bu da bu kask. Yəni, orta deyək də, yəni çox əla deyil amma çox pis də deyil. Neyse belə dostlar. Bir də malzəmə sandığına nətər buz yarın gətirdi, onu da bilmirəm. Neyse elədim amma tam bilmirəm. Dostlar neyse elə bir bug elədi. Bir də nə üçün girdim bura 23 deyə də yenə burada şey oldu. Bunları da basaq. Boşuna qalmasın. Bir də yəni buradan satı istəyirəm çünki başqa bir şey verəcəyini gözləmirəm. Oo! Qəşəng! Dostlar dostum açdı sevindi. Qəşəng en azından bir şey çıxdı. Tüm val. Bir şey sevindi deyə çıxartdı. Çıxartdı deyə sevindi. Dostlar yəni mənim videolarımda heç nə çıxmırdı. Yəni elə bir şey var. O görə yəni biri çıxardanda mən də sevindim. Belə dostlar, en azından bir burada şey çıxdı. Bir də bomba çıxdı. Bombanın çıxmağı çox qəşəng oldu. Neyse belə dostlar. Belə bir şey, yəni video belə də bağlayacağıq. Bir də buraya silahlar gəlib, bir dənə çox əla silah vardı bunlar. Yəni belə M2 gəlib, DP gəlib, AK, Scar. Hamısı çox qəşəng desənlərdir. Bir də 3 dənə saxlamışam, dediyim kimi açacağam. Belə 5 dənə bunun parçasını çıxartdım. Bir də dostlar, bunları seçim bir deyə. Burada yəni nəyi seçim tam bilmirəm. Səslərini bilmirəm amma yəni Naruto seçim də, yəni Naruto daha məntiqli olar deyə düşünürəm. Ümumiyyətlə mod olaraq da Naruto modu gəlir. Belə bir şey, belə ekstra bir şeyim var mı açmağa? Baxıram, baxıram. Yox. Yox. Dostlar, bir də X-Suite basanda X-Suite-in şeyi var, parçası. Parçalarını şey eləyəcəm də mən, yüksəldə bilirəm, parçalarını yüksəldə biləcəm. Mən bir də mavi seçmişəm, buz diyarını. Parçalar nə bax ekstra yenə gəldi. Yəni çox parçam var. 1009 dənə bundan, 70 dənə də bundan. Yəni belə 3-4 səviyyə zad basa bilirəm də, yəni onlardan biraz da yıxsam. Yəni belə bu videoda belə oldu. Məncə ekstra başqa bir şey qalmadı, çünki hər şey elədim. Yəni belə video bağlaya bilərik. Uzatmayaq. Bir də setləri göstərim son dəfə. Naruto seti zamana görə nə onsuz. Aynı altdan başlayaq dostlar. Arasında yəni ən sevdiklərimdən biri var, bu da bu. Yəni çox xoşuma gəldi. Bir də kaska baxaq. Belə bir kask. Kaskların da sayı artdı. Neyse, belə bir kask. Ondan sonra belə bir ninja kaskı. Sonra bu da RP-dən gəldi çevrilməmişsə. Yəni 3 deyə kask gəldi. Ekstra nə var, nə var, nə var. Bir də belə bir açqı. Kaskı bir də gözlə, əvvəlki kaskını qoyum. Neyse, açqı da distansıdır. Bir də çanta. Çantalar da dostlar. Çantalardan da bu RP-nin çantası. Yəni pis çantadır, mən də xoşuma gəldi. Yəni yaxşı çantadır, qəşəng çantadır. Ona görə də mən bunu işlədəcəm futbol görə. Son bir setlərimizdəki dediyim kimi belə bu set Sasuke seti. Bir də Sasuke-nin belə dönüşmüş halına baxmaq istəyirəm. Bu da çox qəşəngdir. Bir də 100 RP olanda verən set. Yəni bu gün belə setlər çıxartdıq. Başqa ekstra bir şey yoxdur. Dostlar, bir də paltar paylaşımı hər şeyi var burada. Onu alaq. Koleksiyonda. Bunlar da aldıq. Bununla dostlar paltar paylaşmaq olub sağdakı ilə. Bu soldakı da nə işə yarayır bilmirəm. Onun dışında 10 deyə də buradan qəşəng amblem parçası verdi 10 dənə də. Sonra yəni məncə hər şey aldıq. Bir də son bir şey. Yəni bir də deyə yəni bütün oyunu qurtardıq. Bir də bunlarla da 10 dənə şey ala bilirəm material. Bunları da alaq. Girib birləşdirəcəm. 20 dənə 2 dənə parça birləşdirək. Bundan da son bir dənə, bir dənə hardan ala bilirəm dostlar, bir də baxım. Hardan. Buradan səhv eləmirəmsə almaq olurdu. Yox, tükənib. Hardan ala bilirəm? Bir də axırıncı onu eləyərik. Bir də göstərsin dostum deyəsən hardansa bilir. Üzgünüm dostlar. Dostlar, bir iki yerə baxdım, yəni yoxdur. Yəni uzatmağa da ehtiyac yoxdur məncə. Yəni tay hər şeyi elədik. Videoda tay hər şeyi bitirdik. Bir də buradan nəsə ödül verir. Bunlar da alaq. 10 dənə buradan. Son bir şey aldım, parça alım. Buradan şeyləri alım bunları. Buradan da hansını seçeyim? Bunu, yok, bunu seçim, bunu böyük ihtimal. Ya da deyəm dostlar, bu ya da bu ikisindən biri seçəcəm. O bir də baxım mən şeydən. Yəni o qədər yəni şey bir şeydir, böyüdüləcək bir şey deyirlər, ancaq yenə də baxımdır. Baxın mən sizə deyim. Elə bir ki mən bir şey fikirləşim. 9 euro param var. Yəni, canavar kamyonu ala bilirəm 800-dədir. Amma almayacağam çünki silah gözləyirəm. Bir də bunlardan yəni ikisinin arasında qaldım, amma ikisi də çox pisdir də, ikisi də belə deyək. Onun üçün də yəni ağzımıza gələn birini seçək. Yəni bu sarı ilə bunu seçməyəcəm tabii ki. Bu ikisindən də ki bunu seçim. Buradan da dostlar, son 16 koleksiyondan sonra bir də koleksiyon artırırıq. 44 olduq koleksiyonda. Belə yəni qəşəng videoda yəni belə normal bir şey çıxsaydı koleksiyonum artacaqdı. Dostlar, bu videoda belə oldu. Yəni sağ olun izlədiyiniz üçün, axıracan izləyənlər. Yəni bəyəni atıb abunə olmağı unutmayın. Bəyəni atıb abunə olub yorum atmağı unutmayın. Sağ olun dostlar, salamat qalın.